Prezident İlham Əliyev Birləşmiş Millətlər Təşkilatının qadınlara qarşı ayrı seçkiliyin ləğv olunması üzrə komitəsinin 80-ci sessiyasında Azərbaycan Respublikası hökumətinin 6-cı dövrü məruzəsinin təqdimatında Azərbaycan Respublikasını təmsil edəcək nümayəndə heyətinin tərkibi haqqında sərəncam imzalayıb. Bununla bağlı Azərtaj məlumat yayıb. Sərəncama əsasən Birləşmiş Millətlər Təşkilatının qadınlara qarşı ayrı seçkiliyin ləğv olunması üzrə komitəsinin 2021-ci ilin oktyabrın 18-dən noyabrın 5-nədək Cenevre şəhərində keçiriləcək 80-ci sessiyasında Birləşmiş Millətlər Təşkilatının qadınlara qarşı ayrı seçkiliyin bütün formalarının ləğv olunması haqqında konvensiyası üzrə Azərbaycan Respublikası hökumətinin 6-cı dövrü məruzəsinin təqdimatında Azərbaycan Respublikasını təmsil edəcək nümayəndə heyəti aşağıdakı tərkibdə müəyyən edilir. Tərkibi sizlərə təqdim edirik.